Paytaxt Bakıda yerləşən 7 nömrəli tam orta məktəbin şagirdlərinin iştiraki ilə Dünya bizim evimizdir adlı bayram tədbiri təşkil olunub. 1 iyun uşaqların vəhnəhəq müdafiəsi gününə həsr olunmuş şənlik, Olimpiya mədəniyyəti və təhsilli proqramı layihəsi çərçivəsində baş tutdu. Tədbirdə Niderland Krallığının Azərbaycandakı fəvqaladə və səlahiyyətli səfiri xanım Paulin Eysema, Milli Olimpiya Komitəsinin marketinq şöbəsinin direktoru Səkinə Vəliyeva, Milli Olimpiya Komitəsinin əməkdaşı Ruslan Məmmədov, Olimpiya mədəniyyəti və təhsil proqramı layihəsi ekspert qrupunun sədri Namiq Cəfərov, Səbail rayonu icra hakimiyyəti başçısının müavini Kəmalə Həşimoğlu, Səbail rayonu gənclər və idman idarəsinin müdiri Elnarə Əliyeva iştirak edib. Məktəbin direktoru Könül Təhməzova bir yığın uşaqların vəhnəhaq müdafiəsi münasibəti ilə şagirdləri təbrik edib, dövlətimiz tərəfindən uşaqlara göstərilən qayğını danışıb, gələcək tədris ilində onlara bol-bol uğurlar arzulayır. Tədbirin bədii hissəsində şagirdlər Azərbaycan və dünya xalqlarına məxsus mahnılar oxuyub, rəqsləri ifa edib, ədəbi bədii kompozisiyalar nümayiş etdiriblər.